İstiliyimiz yaxşıdır. Gördüyümüz kimi hər dəstiniz, hər cər gələn kimi isti olur. Son dərsiniz üçün isti olur. 351 şagirdin təhsil aldığı Ağsu rayon Ərəbuşağı kənd tam orta məktəbində sinif otaqları odun yanacağı ilə isidilir. Məktəbin direktoru Məzahir İbrahimov deyir ki, qış aylarında şagirdlərin dərsə davamiyyəti istilikdən asıl olur. Hazırda məktəbdə 18 ədəd odun sobasından istifadə edilir. Direktor bunun üçün kifayət qədər odun ehtiyatının toplandığını bildirir. Təqribən qış mövsümü ərzində 30 kuba yaxın odun veriləcək. Onun təqribən yarısı verilib və bundan sonra da yenə yanvar ayından sonra da yenə təqribən həmin ölçüdə bizə odun veriləcək. Ağsu rayonunun Muradalı kənd tam orta məktəbində isə qazanxana sistemi mövcuddur. Məktəbimizdə temperatur necədir? Yaxşıdır. Siniflərdə də gördünüz ki, vəziyyət yaxşıdır. Biz çalışacaq ki, yəni ki, bu hər hansı bir problem yaranarsa, təhsil şöbəsini və yaxud da ərazim üzrə maliyyə hesablaşma idarəsi mərkəzinin köməkliyi ilə bu problemləri aradan qaldıraq. Ağsu rayon təhsil şöbəsindən verilən məlumata görə rayonda fəaliyyət göstərən 71 orta ümumtəhsil müəssisəsindən 24-ü mərkəzi qazanxana sistemi, 47-si isə odunla qızdırılır. Bütün məktəblərin lazımi yanacaq vasitələri ilə təmin edildiyi bildirilir. Bugün Ağsu rayon təhsil şöbəsində demək olar ki, məktəblərdə istiliklə bağlı problem yoxdur. Qazanxana sistemində iki məktəbdə problem vardı, o da həll olundu, artıq onlar da tam qüvvəsi ilə fəaliyyət göstərirlər. Şagirdlərin tərbiyəsi üçün demək olar ki, tam şərait yaradılmışdır, qış dövründə inşallah problem olmayacaq. Bildirək ki, təhsil müəssisələrində istiliklə bağlı yarana biləcək çətinlikləri aradan qaldırmaq üçün qrup da yaradılıb. Elmir Həsənov, Aqil Əsədov, Ağsu.